Əldə etdiyimiz kəşfiyyat məlumatına əsasən Ermənistan hərbi komandanlığı işğal olmuş ərazilər ilə Ermənistan arasındakı yollarda komendant postları qurub. Editor TV xəbər verir ki, bunu Trendə mətbuat xidmətinin rəisi polkovnik Vaqif Dərgahlı deyib. Onun sözlərinə görə məqsəd təşviş içində Ermənistana axın edən əhalinin ərazini tərk etməməsi və silahı ataraq ordudan fərarilik edən erməni hərbi qulluqçularının tutulub saxlanılmasıdır. Bəzi xəbərlərə görə artıq həmin postlarda silahın tətbiqi ilə ciddi insidentlər qeyd alınıb. Ölən və yaralananlar var deyə Vaqif Dərgahlı qeyd edib. Əli Abuzər, Editor TV.